ana dilimiz ruhunu Qobustanın qayalarından, əzəmətini odlar diyarından, kökünü ulu soylarımızdan götürdü. Min illər milli folklorumuzda özünü yaşadan ana dilimiz Şah İsmail Xətainin zamanında dövlət dili statusuna yüksəldi. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin ilk qərarlarından biri Azərbaycan dilini dövlət dili elan etməsi oldu. Bütün sahələrdə, o cümlədən təhsildə, orduda, qanunvericilikdə ana dilinin tətbiq edilməsinə başlanıldı. Bugün dövlət dilimiz olan Azərbaycan dilinin hər tərəfli inkişafı, dünyanın ən mötəbər tribunalarından səslənməsi ümummilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Bir, bizim üçün tarixi amil var, Azərbaycançılıq. Özümüzün adımız var, Azərbaycan. Özümüzün dilimiz var, Azərbaycan dili. Və çox da gözəl dilimiz var. Çox zəngin dilimiz var. Çox belə ləzzətli dilimiz var. Mənim üçün Azərbaycan dili həm şeydən ləzzətli. Millətin milliliyini saxlayan onun dilidir. Mənim ana dilim, mənim kimliyim, pasportum, özümə öz hakimliyim. Mənim mənliyimin füsunkarlığı, danışan kamalı ağlıdır dilim. Millətin varlığı, yurdun varlığı, sənin varlığına bağlıdır dilim. Məni həm babamla, həm də nəvəmlə bağlayıb uzanan tarix bağımsan. Dünənim, sabahım, üstəlik hələ mənim söz hünərim, səs bayrağımsan. Sənsiz adım haram, vətənim haram, ana südü kimi halalım dilim. Harda sən varsansa, orada mən varam. Ey mənim ulduzum, hilalım dilim. Daşlardan süzüldün sən zaman zaman. Gözəldir suların daşdan keçməsi. Yarandı dumduru damcılarından, bayatı çeşməsi, qastan çeşməsi. Mənim ana dilim, möcüzəm, sehrim, çəpərlər dağıdar, qapılar qırar. Bəzən bircə kəlmən, ən dərin fikrin üstünə nur salıb cilalandırar. Fərqini bilməyib ağdan qaranın, adam var bu dili yad sayar bugün. Dədəsi bu dildə cəhə yaranın, özü özgə dildə banlayar bugün. Hansını söyləyim, mis mi, dəmir mi, yalnız öz səsi ilə cingil dəmir mi? Mis səsi bənzəməz dəmir səsinə, onların dilidir onların səsi. Bənzəməz bülbülün təranəsinə, qarğa qarıltısı, hop hop dəməsi. Nə yarpaq, nə külək, nə metal, nə quş səslənmir, oxumur özgə dilində. Bəs sənə nə düşüb ay dili yanmış, yad dil də ötürsən öz mənzilində. Namusdan bir xəbər, vicdandan uzaq. Vəzifə kürsüsü məramdır sənə. Vətənin dilini sevməyən nadan, vətənin çörəyi haramdır sənə. Mənim mənliyimin füsunkarlığı, danışan kamalı ağlıdır dilim. Vətənin varlığı, xalqın varlığı, sənin varlığına bağlıdır dilim. Dünənimizin, bugünümüzün və xoşbəxt sabahımızın əsasında Azərbaycan dili. Əsrlər boyu dilimizi qorumuş. Bugün də qorumalı. Azərbaycan dilinin saxlığını biz təmin etməliyik. Azərbaycan dili bizi bir xalq və millət kimi həmişə qoruyub.
Yanına şirin düşer Ferhat Kaya çapanda